احوالات هم بله بود یرد تبریز بله اولین امالی ده دیدی بله قربان من گردیم هر زیلم دیدی بولار منم دردمه دیمه باکرم نهی بار ایدات özündendi یا özgüye mühtaçtı dedi qulağa sonunda deyim Tebriz gözelleri gəsrədən baxar, hər gələn aşığı otlara yaxar, cümədən cüməyə seyrana çıxar. Ay Allah, al geyinir gözelleri Tebrizin, hər kəs öz ürəyinə danışar qəribin, ürəyi eşq yanındadır, qızın yanındadır. Dedi, ol, mən səndən soruşdum Tebrizin nəyi var, dəramədi özündəndir. Görüm ya özgüyə mühtaçdır, ya ayrı yerdən gücalı. Aya, məhsulatı filanın nəyi var? Dedi onda, əlvan ərz eləyək aşıq Davud Davudunun diliyəcəm. Seçilir qovdası İrandan gəlir, seçilir qoyunu muğandan gəlir, yüklənir dibisi. Filandan gəlir, çox olar gövhəri, qanı təbzin, axı sözünü.
aşık garip burana keman geldi. Davasız derdinin dermanın bildi. Neçə Süleymanlar çolganı vurdu. Pirbuda xandır kumatı Təbrizin. Hacadara haber aldındı kumat eliyan kimdi ona göre. O zaman Pirbuda xan oradan kumat eliyan Təbriz'e kumat.